Bəzi ölkələr nüvə silahından istifadə ehtimalı ilə hədələdiyindən nüvə müharibəsinin kölgəsi yenidən dünyanı bürüyüb. Bunu Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres, Yaponiyada Amerikanın Hiroşimaya atom bombası atmasının 78-ci il dönümünə həsr olunan anım tədbirləri ilə bağlı müraciətində deyib. Nüvə müharibəsinin təbirləri yenidən çalınır. Etibarsızlıq və fikir ayrılıqları güclənir. Bəzi ölkələr bu məhvetmə vasitəsindən istifadə etməklə hədələyir deyə o bildirib. Başkatib bütün ölkələrin nüvə silahından tam imtina etməyə çağırışını təkrarlayıb. O qeyd edib ki, nüvə tərk silahı BMT-nin əsas məqsədlərindən biridir.